بسم الله الرحمن الرحيم وبه نستعين لا حول ولا قوة إلا بالله العلي العظيم وأفوض أمر إلى الله إن الله بصير بالعباد والصلاة والسلام على سيدنا ونبينا محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما بقية الله الأعظم روحي وأرواح العالمين لترابي مقدمه الفدا Salamu aleykum və rahmetullah əziz müsəlmanlar bizi eşidən hər bir şəxs bu silsiləvari əqidə dərslərində bir daha sizləri xoş gördük. Bildiyiniz kimi artıq biz neçə dərs giriş olaraq, müqəddimə olaraq siz əzizlərin nəzərinə çatdırdıq ki, mövzumuz silsiləvi olaraq əqidəvi dərslərdir. Bu dərslərdən öncə əqide elminin nə olması barəsində danışdıq, usuliddin hansılardır. Usuliddinci bir adı çalam elimidir. Bu çalam elimi nədən bəhs edir? Və bu kimi məsələlərdən e, lazımi olan dərəcədə siz azilərin nəzərinə çatdırdıq. Amma bugünkü dərsimiz Allah şunaslıq barəsindədir. Artıq giriş, müqəddimə dərsləri tamamlandı. E, Allah şunastıq barəsində 1-ci dərslə siz əzizləriniz siz əzizlərinizin xidmətindəyik. İstəyirəm bu dərsimi Həzrət Əli əleyhissalamın nəhsül bəlağəsini ilk xütbəsində buyurduğu bir kəlamla başlayım. Həzrət Əli əleyhissalam buyurur: "Əvvəlu'd-dini mə'rifətuh." Dinin başlanğıcı, dinin əvvəli Allahə olan mərifətdir. Lakin burada bir sual e, hər birimizi maraqlandırmalıdır. O da budur ki baxmarsa bizim Quran ayələrində, Əziz Peyğəmbərin calamında, digər məsulların calamında Allah'a olan mənəfət haqqında çoxlu hədislər vardır. İnsan gərək çalışsın, Allah'a mənəfət kəsbitsin. Lakin e, belə bir sualla istəyirəm dərsimə başlayım ki, həqiqətən görəsən Allahı tanımaq Mümkündür, yoxsa mümkün deyil? Həzrət Əli -Əl (s.a.)-nın bu çalamını əsasən nəyin ki mümkün deyil, bəlkə Allahı tanımaq lazımdır. Allahı tanımaq vacibdir. Əvvəlud-din-i mərifətü, dinin başlanğıcı Allahı tanımaqdır. Allahla mərifətdir. Bəs bu sualın mənası nədir ki, Allahı tanımaq mümkündür yoxsa yox? Bu sualın yeri vardır. Yəni bu sual yersiz deyil ə e, səbəbi də budur ki, biz e, Həzrəti Peyğəmbərin bəzi kəlamlarına müraciət etdikdə e, görürük ki, Əziz Peyğəmbərimiz buyurur ki, "İlahi, ma'araftuka, hakka ma'rifatik." İlahı özrəci lazımdır, mən səni tanıya bilmədim. Bir tərəfdən Peyğəmbərin özü, digər imamlar, Quran ayələri təkid edirsə, görək zəhmət çəkəsiniz, səy edəsiniz, Allahı tanıyasınız. Amma başqa bir tərəfdən Peyğəmbər o əzəməti ilə baxmayaraq ki, əqli kolludur. Yəni əvəlin şəxsidir ki, mənərifət baxımından Allah olan mərifəti kamil idi, tam idi. Amma buna baxmayaraq Həzrət Peyğəmbərimiz buyurdu ki, ma'araftu ka hakka mərifətik. O cür ac lazım idi. İlahi mən səni tanıya bilmədim. Və o vaxt da başqa bir hədisdə vardı ki, Əziz Peyğəmbərimiz Həzrət Əliyə (s.ə.) xitab edərək buyurdu ki, ya Əli, ma'arafa Allahə illa ana ve ent ya ali Allahu mutaali sen ve menim kimi heç kim tanıya bilmədi Bir tərəfdən Həzrət Peyğəmbərimiz buyurur ki ilahi səni o zürək lazımdı tanıya bilmədim amma başqa bir cəlamında buyurur ki ilahi o zürək il ya ali Allahı sən və mənim kimi heç kəs heç kəs tanıya bilmədi Bu və bu kimi hədisləri əgər biz istəsəyik cəm edib nəticə alaq budur ki Allahı tanımaq mümkündür. Nəyin ki mümkündür, bəlkə bizdən istənilib. Əgər istəsən dindarı qeyr-dindardan tanıyasan, mütedəyyini qeyri-mütedəyyindən ayırısan, Allahçıni qeyri-allahçıdan tanıyasan, ilc başlanğıc Allahı olan mənərifətləndir. Hər kəsin Allaha mənərifəti varsa bu dindar hesab olunur. Buna deyə bilərlər ki, allahçı bir insandır. Amma hər kəs Allahı tanımırsa, o artıq dindən uzaqdır, dinsizdir mulhitdir, ateistdir və bu kimi sözlər. Bəs Allahı tanımağı mümkündür. Mümkünlüyindən əlavə bizdən istəndilib, yəni hər bir insandan istənilib ki, Allaha mənəfət əldə etsin. Lakin həzrət peyğəmbərin bu hədisin biz necə başa düşərik ki, peyğəmbərimiz buyurur ki, ilahi ma'rifət o ki, həqiqə mərifət, ilahi mən səni o zərək lazımdı tanıya bilmədi. Əgər bəs peyğəmbər tanıya bilmədi, çə digər insan, digər insanlar məlumdur ki, heç də tanıya bilməzlər. Diqqət yetirmək lazımdır. Baxın, Allah Mutaal naməhdud bir varlıqdır. Onun həqiqəti baxmayaraq ki, aşkardır, yəni Allah hər bir yerdə aşkardır. Lillahi fi kulli tahrikatin və fi kulli taskinatin şahidun. Allah üçün hər bir şeydə, yerdə, göydə hərəkət edən, sabit olan bütün şeylərində, bütün şeylərin hamısında şahadət vardır. Yəni hamısı şahadət verir ki, bu aləmin bir yaradanı vardır. Lakin bu ki, peyğəmbər buyurdu, mən tanıya bilmədim o zürəki lazımdır bu Allahı həqiqi mənada. Yəni Allahı əhatə etmək mənasında. Allah üçün qeyri-məhdud olan bir varlıqdır. Peyğəmbərimiz nə qədər şamil bir insan olsa da belə, digər məsum imamlar, digər peyğəmbərlər Allahə olan mənərifətlərə, digər insanlara nisbətdə üstün olsa da belə, amma Allahı tam olaraq tanıya bilməzlər. Çünki Allahı tam olaraq tanımağın mənası budur ki, Allahı əhatə ediblər onlar Elin baxımından. Bir haldadsa Allah Mütəalə qeyri-məhdud bir varlıqdır. Allahdan başqa bütün insanlar, o cümlədən bütün peyğəmbərlər və bütün imamlar və başda bizim əziz peyğəmbərimiz olmaqla hamısı nədir? məhduddur. Məhdud olan bir varlıq heç vaq qeyri-məhdud olan bir varlığı o cürə ki lazımdır tanıya bilməz. Bu ki peyğəmbər buyurur ki heç kim ya Əli sən və mənim kimi Allahı tanıya bilmədi. Çünki peyğəmbərimiz ən kamil bir insandır. Kamil bu insanın mərifəti digər insanlara nisbətdə nədir? Kamildir. Həzrət Əli Əleyhissalam da peyğəmbərdən sonra ikinci ikinci şəxsiyyətdir ki, Allaha mərifəti vardır, lakin Allahı olan mərifəti də Həzrət Əli Əleyhissalamın -əl peyğəmbərin öz səbiyyyələrindədir, öz dairələrindədir. Bəs Allahı tanımaq mümkündür, lakin Allahı tam olaraq həqiqətin nədən ibarətdir, mahiyyəti nədir? Onu biz nəinki biz bizdən böyük alimlər, bəlkə imamlar və peyğəmbərlər tanıya bilməyiblər. Bəs Allahı tanımaq mümkündür, amma öz həddimizdə. Öz həddimizdə, yəni hər bir insan öz savadlı dərəcəsində, öz ağlının, ağlının tutumu qədərində Allahı tanıya bilər. Adi bir savadsız bir insan öz həddində, biraz savadlı öz həddində, alimlər öz həddində, imamlar bir az təkamül şəklində və əziz peyğəmbərimizdə çox kamil şəkildə. Amma yenə də mərifətləri olmağına baxmayaraq, yenə də Allahın həqiqətini dərk etmək mümkün deyil. Elə bu səbəbdən də əziz peyğəmbərimizin bir şalamı var. Buyurur ki, təfakkaru fi xalqillah vela tafaqqaru fi zatillah Allahın məxluqatında təfəkkür edin. Yəni Allahı tanımaq üçün yollardan biri budur ki, məxluqatda təfəkkür edin ki, bilin ki bu aləmin, bu yaşadığımız aləmin, yaradılış aləminin bir yaradanı vardır. Bu bir növ Allahı tanımaqlıqdır və əgər istəsəz Allahın zatını tanıyasız bu qeyri mümkündür. Ona görə peyğəmbərimiz təkid edərək buyurur ki, vəla təfəqqəru fi zatillah. Allahın zatı barəsində heç vaxt təfəkkür etmə. Bəs Allahi tanımaqdan məqsəd budur ki, bəli, hər bir insan eliyə bilər Allahu mütəalini tanısın öz həddində. Yəni insan öz həddində, imam öz həddində, peyğəmbər öz, həd öz həddində. Amma Allahın həqiqəti nədən ibarətdir? Məhiyyəti nədən ibarətdir? Bunun həqiqətən nəinki adi insanlar, bəlkə böyük imamlar, mənsum insanlar da tanıya, bilməyiblər. Başqa bir mənada etməyiblər ki, bəli bizdən istənilib Allah Mütəalı tanıyaq, Allahə mənəfət keşbidək, Allahı onun sifətləri ilə tanıyaq. İnşallah biz gələndərslərimizdə sifəti subutiyə, sifəti səlibiyə Allahın zati sifətləri, Allahın fiili sifətləri, sifatı səlibiyə ilə sifatı sübutu, yəni fərqləri ilə bu barədə geniş inşallah dərslərimiz olacaq. Amma Allahə olan mənərifət bəhsində bunun da yeri vardır. Biz Allahı tanıya bilərik, yəni Allahın sifətləri ilə biz eləyə bilərik, unutlayaq. Yəni bu aləmin yaradanı var. Bəli, bu yaradan olaraq bunu qəbul etməliyik və bu yaradan gərək alim olsun, hər şeyi bilən olsun. Bu aləmi yaradan gərək qadir olsun, aciz olmasın, hər bir şeyə qüdrəti olsun, heç bir varlığın müqabilində aciz olmasın. Bu aləmi yaradan gərək həyə olsun, onun həyatı olsun. Həyatı olmayan bu varlıq insanlara, təbiətə, heyvanlara həyat verə bilməz. Bu aləmi yaradan muriddir, həkimdir, hikmət sahibidir. Bu aləmi yaradan varlıq heç vaxt cisim ola bilməz, heç vaxt bu zahiri gözlə görünə bilməz və bu kimi xüsusiyyətlərlə. Bəs Allaha olan məarifət mümkündür. Əvvəlan öz həddimizdə və bu mənada ki, biz gərək dərk eləyəq, qəbul edək ki, bu aləmin mənim, sənun ətrafımızda olan bütün şeylərin yaradanı vardır, bir xaliqi vardır. Bu ikinci mərhəbə, bu birinci mərhələdir ki, bu aləm üçün bir yaradan, yaradanın olmasına biz inanaq və etiqad bəsləyək. Və bundan əlavə bu yaradan hansı xüsusiyyətlərə malikdir, gərək ona da bizim mənərifətimiz olsun. Bu yaradan alim olmalıdır, qadir olmalıdır, hәй yol olmalı, murid olmalı, mudriç olmalı və bu kimi sifati subutiyə e, malik olmalı. Yəni kəmalli sifətlər bu varlıqda olmalıdır. Əlbəttə bu hal hazırda bir iddiyadır. Mən istəyirəm ki Allahı olan mənərifətdən məqsəd nədir? Hal-hazırda onu sizlərin nəzərinə çatdırıram. Amma Hər birinin gərək biz isbat edəyik. Allah Mütəalidir, alimdir. Yəni bu bu yaradan, bu aləmi yaradan alimdir. Hansı dəlillərə əsasən? Hansı əqli və fəlsəfi dəlillərə əsasən isbat etmək olar ki, bu aləmi yaradan alimdir. İnşallah gələn dərslərdə bunları haqqında danışacağıq. Hansı dəlillə əsasən bu aləmi yaradan qadirdir, özü də qadir mütləq. Mutl Hansı dəlillə əsasən bu bu aləmi yaradan həyidir, həyata malikdir, həyata sahibdir? Onların hamısı öz yerində isbat olunacaq. Bundan öncə biz hal-hazırda iddia edirik ki, Allah-oğlan məarifətdən məqsəd budur ki, bu aləmin bir yaradanı vardır, Xaliqi vardır. Amma bunun da özünün dəlillərə ehtiyacı var. Gələn dərsimizdə Allah-a olan məarifətin hansı dəlillər əsasında isbatı haqqında biz danışacağıq. O hədislərimizdə var da: "Ət-turuqu iləllah bi-adadi an-fasil xaləiq". Allaha olan mənərifətin yolları məxluqatın sayı qədərdir. Bi adədi anfasil xəloiq. Anfasda cəm formada gəlmişdir xəloiqdə. Xəloiq yəni bütün məxluqat. Bütün məxluqatın sayı qədərində yollar var idi ki, həmin yolların vasitəsilə hər bir məxluq eləyə bilər öz Xaliqinə tansın. Bəs bunu əsasən Allaha olan mənərifətdən məqsəd budur ki, bu aləmin yaradanı olan bir varlığa etiqadımız olsun və bu yaradanın hansı xüsusiyyətləri var, hansı sifətlərə malikdir, alimdir, həyidir ə qadirdir və bu kimi sifətlərlə biz onu tanımaq məqsəd budur. Amma əgər desələr ki, Allahı olan mənərifətdən məqsəd budur ki, biz Allahın nə olmağını bilək, həqiqətini tanıyaq, mahiyyətini bilək, yox. Bu cürə mənərifət nəinki bu bizdən istənilmir, bəlkə əqli baxımdan da mahal olan, qeyri-mümkün olan bir şeydir. Səbəbi də yeganə səbəbi budur ki, O yaradan qeyri-məhduddur. Heç bir varlıq nə qədər əzəmətli də olsa, peyğəmbərimiz kimi, imamlarımız kimi məhdud olduqları üçün o varlığı, qeyri-məhdud olan varlığın həqiqətini, mahiyyətini tanıya bilməzlər. Əziz peyğəmbərimiz kimi buyurmuşdu: "Ma'arəfətuka həqqə mərifətik, ilahi mən səni o cürəki lazımdı tanıya bilmədim." Məqsəd bu mərifətdir amma peyğəmbərimiz öz həddində bütün insanlardan, bütün məxluqatlardan ən ali dərəcədə Allahutaala mərifəti vardır. Bugünkü dərsimiz sona yetişdi. İnşallah gələn dərsdə hansı yollarla biz edə bilərik Allahı tanıyaq, onlar barəsində danışacağıq. Vəsalamun aleykum və rəhmetullah və bərəkatu.